Oktay müəllim, əvvəla salamlayırıq. Sizin işdən çıxarılmanız barədə, nazir vəzifəsindən azad olunmanız barədə nə deyə bilərsiniz? Yəni, bizə bir ətraflı məlumat versəniz, tamaşaçılar da diqqətlə sizi dinləyir. Sözün açığı, mən harada işlədiyimi bilmirdim ki, haradan çıxarıldığımı da biləm. Yəni, mən məlumatım yoxdur. Mən səhərə qədər vururdum, səhərdə gün ortadan sonra dururdum. Mənə deyirdilər ki, gedək oturun bir dənə kabinetdə. Nə bilim, haradır, indi siz deyirsiniz nazirlik, da bilmirəm haradır. Otururdum kabinetdə, cəmat da gətirirdi pulmun verirdi, halalca rüşvətimi alıb dolanırdım. İndi də deyirsiniz, işdən çıxardıblar məni. Və məlumatım yoxdur, indi evdə oturacam. Fərqi nədir ki, evdə oturdum, aldım, ha, işdə oturdum, aldım. Hə, çox sağ olun.